Prezident cənab İlham Əliyev, Rafiq Bayramovu Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin müavini vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Xəbər veririk ki, sərəncamla Rafiq Yasinoğlu Bayramov Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin müavini vəzifəsindən azad edilib. Qeyd edək ki, Bayramov 10 noyabr 1972-ci ildə anadan olub. O, 2018-ci ilin iyun ayından Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin müavini vəzifəsində çalışırdı. Xatırladaq ki, Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib cəmiyyətin və dövlətin qanunla qorunan mənafeyinə mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən mayın 8-də əməliyyat istintaq tədbirləri həyata keçirilib.